Həyətdə bastırılan işıq dirəyi insan həyatı üçün təhlükə mənbəyini xatırladır. Görüntülər Sabirabad rayonunun Zəngənə kəndindəndir. Kənd sakini Aras Heydarov deyir ki, bu işıq dirəyi artıq bir neçə ildir ki, belə qəzalı vəziyyətdə idi. Kənd sakini dəfələrlə işıq dirəyinin bu vəziyyətdə olması ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Sabirabad elektrik şəbəkəsinə məlumat verib. Lakin məsələ öz həllini tapmayıb. Ötən gün axşam saatlarında isə uzun illər qəzalı vəziyyətdə olan işıq dirəyi aşaraq daha təhlükəli hal alıb. Mən qapıma 4 dənə şot çıxırıb, 3 ildir deyirəm ki, bu işıq dirəyini dəyişin. Dəyişən yoxdur. Axşam da bax qəza baş verib. Qalmışıq əsir yesir. Nə də dəyişmirlər. Bu gün axşam da demişəm, gəliblər, bürünləri kəsib töküblər. Deyirlər ki, idarə bizə bir aya, 20 günə nə haçan cavab verəcəklərsə, bir də işığı gətirib onda bağlayacaq. 4 işıq, ev bir saat işıqsızdır. Bundan əlavə, 4 ayrı evin işıq sayğacının bir həyətdə eyni işıq dirəyini qurulması da vətəndaşın narahat eləyən növbəti məsələdir. Bu işıq dirəyi 3 ildir. Aşağısı bir 3 ildir ki, belənçinədir. Nə qədər xəbərdarlıq eləmişəm işıq pulu yığanlara, eləyənlərə, deyirlər bizdir. Ümumilikdə kənd ərazisində bir çox yerlərdə işıq dirəklərinin nasaz olması sakinlərin əsas probleminə çevrilib. Məsələ ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şirvan Regional Enerji Təchizatı və Satış İdarəsi Sabirabad Elektrik Şəbəkəsindən bildirilib ki, vətəndaşların şikayətindən məlumatlıdırlar. Qurumun əməkdaşları həmin ünvana gedərək vəziyyətlə yerində tanış olublar. Qəza baş verən ərazidə müəyyən işlər görülərək həmin ünvana enerji verilişi bərpa olunub. Tezliklə qəzalı işıq dirəyi yenisi ilə əvəzlənəcək.